Sumqayıtda metal əritmə imalatxanasında partlayış baş verib. Hadisə şəhərin İnşaatçılar küçəsində qeydə alınıb. Belə ki, imalatxanada olan sobanın partlaması nəticəsində 28 yaşlı Ağasəlim Cəlilovun xəsarət aldığı bildirilir. Yaralı dərhal xəstəxanaya çatdırılıb. Sumqayıtda baş verən partlayış səbəbilə 07.05.2025-ci il tarixində saat 22:30 radələrində Sumqayıt Tibb Mərkəzinin Təcili Tibbi Yardım Xəstəxanasına 1997-ci il təvəllüdlü kişi cinsli şəxs hospitalizasiya olunub. Başın, boynun və gövdənin birinci dərəcəli termiki yanığı diaqnozu təyin edilən şəxsə təcili yardım şöbəsində zəruri tibbi yardımlar göstərilib.